Bel yırtığınız varsa, sümük ağrılarınız varsa, oynaq ağrılarınız varsa, əgər sizin belinizdə 9 milliyə qədər yırtıq varsa, məni diqqətlə dinləyin. Protuziyadan bezibsiz, əyiləndə qalxanda beliniz tutur, onurğanız əyilir, skalyoz var, fəqərə yəni 8 yazır. Dizdə yeyilmə var, dizim ağrıyır deyənlər, dizinin mayesi bitən insanlar, dizinə iynə vurduranlar, hər gün B12 diklofenat vurduran iynələr, vurulan vurduran xəstələr, üzr istəyirəm, diqqətlə dinləsinlər. Sizlərə tam təbii bu problemləri köklü ortadan qaldıra biləcək məhsul məsləhət görürəm. Hansı məhsuldur? İonlaşmış biokalsiumdur. Nədir ionlaşmış biokalsium? Sizdə həm fəqərə yeyilmələrini, həm oynaq yeyilmələrini, həm fəqərə sürüşmələrini köklü şəkildə ortadan qaldıracaq, hüceyrə səviyyəsində sizi əvvəlki vəziyyətinizə geri qaytaracaq məhsuldur. Heç bir aptekdə olmur. Çünki aptekdə olanlar molekulyar kalsiumlardır. Mənim dediyim isə ionlaşmış kalsiumdur. Və ionlaşmış o deməkdir ki, 98% sənin qanına və sümüyünə sovrulur. Heç bir əks təsir yaratmır, zərər, ziyan vermir. Nömrəm səhifənin profilindədir. Zəng vurun, ətraflı məlumat əldə edin.